Həkim, uzun illərdir mastopatiyam var. Dərmanlar içməkdən, həkimə getməkdən bezmişəm. Bu cümləni çox tez-tez eşidirəm. Süd vəzinin mastopatiyası el arasında bu xəstəliyi belə adlandırırlar. Yəni onun fibroz-kistoz dəyişkənliyi kimi problemi xanımları daha çox hansı əlamətlərlə narahat eləyir? Süd vəzində ağrı olması, ağırlıq hissi olması, şişkin olması, belə kürəyə vuran ağrılar. Bu kimi əlaməti olan xanımlara çox vaxt bu diaqnoz qoyulur. Və bu kimi əlamətlər təkcə mastopatiyada olmur. Bir çox hallarda nevroloji səbəblərdən bu problemlər olur. Buna görə də bu xəstələri ətraflı araşdırmaq və bu problemin nədən qaynaqlandığını öyrənmək lazımdır. Qeyd edeyim ki, müxtəlif faktorlarda stressdir, qidalanma faktorudur, digərləri də süd vəzdə bu problemi yarada bilər. Ona görə də sizdə əgər bu problem varsa və sadaladığım risk faktorları da sizdə varsa, vaxtaşırı olaraq problem sizdə təkrar yarana bilər. Lakin mastopatiya diaqnozu qoyulan xanımlar süd vəzi xərçəngi deyildir və bu xəstəlikdən qorxmayın. Sadəcə həkim müayinəsində olmağı unutmayın.